Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Akademik Milli Dram Teatrının aparıcı aktyoru xalq artisti Ramiz Novruz təcili xəstəxanaya yerləşdirilib. Kulis az xəbər verir ki, aktyorun oğlu Cavidan Novruz bu haqda məlumat yayıb. O bildirib ki, atasının vəziyyəti qəfildən pisləşib və onlar həkimə müraciət etməli olublar. İlkin müayinədən sonra aktyora mədə xərçəngi diagnozu qoyulub. Aktyorun oğlu qeyd edib ki, xalq artistinin müalicəsi 1-ci vitse-prezident Heydər Əliyev fondunun prezidenti Mehriban Əliyeva tərəfindən nəzarətə götürülüb. Allah şəfa versin.